Anthony Blinken 907-ci düzəlişin dayandırılması ilə bağlı bundan əvvəl Prezident İlham Əliyevə də etdiyi telefon zəngində məlumat vermişdi. Soyqırım ifadəsinin işlədilməsindən sonra Ağ Evin telefon zəngində də Kongressdə hərbi yardımla bağlı qərarın elan edilməsi eyni nəticəyə gəlib çıxarır. Biden administrasiyasının erməni lobbisinin dəstəyinin qarşılığını verməsi ilə təşəkkür kimi atılmış addım olaraq da qaldı. Erməni pərəst qüvvələrin gözləntilərinin əksinə münasibətlər Ağ Evin təşəbbüsü ilə daha da irəlini göstərir. İndi mənim diqqət çəkmək istədiyim məqam məhz hərbi yardım qərarının gətirəcəyi nəticələrdir. Bu məsələ üzrə müzakirəmizi politoloq Elxan Şükürlü ilə davam etdirəcək. O bizi xəttə gözləyir. Elxan bəy, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Elxan bəy, rəsmi Vaşinqtonun hərbi yardımların qadağan edilməsi qərarının bu ildə dayandırılması əslində erməni lobbisinə rəğmən Biden administrasiyasına Azərbaycanla olan əlaqələrdə özü üçün maraqlı olduğunu göstərir deyə bilərikmi sizcə? Təşəkkür edirəm. Şübhəsiz ki, Amerika administrasiyasının bu qərarı 24 apreldə Amerika prezidentinin ifadə etdiyi soyqırım çıxışından sonra ifadələrinə bir növ balans yaratmaq məqsədi ilə ifadə olunmuş bir mövqedi və doğru mövqedi. Çünki məhz Bidenin ilk dəfə olaraq soyqırım məsələsini tanıması həm Türkiyədə, o cümlədən də Azərbaycanda hiddətlə qarşılanmışdı və bu Azərbaycanda böyük bir anti-Amerikan əhval-ruhiyyə formalaşdırırdı. Ancaq vaxtilə elə bu qətnamənin özünün qəbulunda, 907-ci düzəlişin qəbulunda böyük rol oynamış, ümumiyyətlə seçicilərdə də erməni lobbisinin böyük dəstəyini qazanmış Bidenin məhz əvvəlki mövqeyinin əleyinə gedərək, Amerika dövlətinin maraqlarını hal-hazırda əsas götürərək Azərbaycanla münasibətlərdə balanslı mövqe tutmağı çox yaxşı haldır və bu Azərbaycanla Amerikanın münasibətlərinin bundan sonraki mərhələdə də inkişaf etdiriləcəyi deməkdir. Bəli, erməni lobbisi çox çalışırdı ki, xüsusən də bu 44 günlük Qarabağ savaşından sonra nəyin bahasına olursa olsun, Amerika Birləşmiş Ştatlarının Azərbaycana qarşı təzyiqlərinə nail olsun. Ancaq belə görünür ki, Amerika bir tərəfdən hal-hazırda Ermənistandakı maraqlarını qorumaq istiqamətində çalışsa da, eyni zamanda Azərbaycandakı maraqlarını da itirmək istəyində deyil, əksinə Amerikanın yeni administrasiyası Azərbaycanla münasibətlərini daha möhkəm təməllər üzərində qurmaq niyyətindədir. Biz bunu xüsusilə Rusiya ilə İranla münasibətlə kontekstində izah eləyə bilərik. Mən belə düşünürəm ki, Amerika Birləşmiş Ştatlarının bu müddəti uzatmağı Azərbaycana hərbi yardımı düzdür, bu elə də böyük vəsait deyil. Səhv eləmirəmsə, ötən il 120 milyon nəzərdə tutulurdu, 120 milyon dollar nəzərdə tutulurdu. İstənilən halda bu, Amerikanın mövqeyini, Azərbaycana münasibətini öyrənmək, bilmək üçün çox vacib detal idi və biz gözləyirik ki, qarşıdakı mərhələdə Amerika Azərbaycanın haqq işinə də dəstək verəcək. Biz təkcə Amerikanın heç də bu hərbi yardımına göz dişməmiş. Azərbaycanın özünün kifayət qədər resursları var. Biz əksinə Amerikadan onu gözləyirik ki, o bundan sonraki mərhələdə həm dünyanın ən güclü dövləti olaraq, həm də ATƏT-in Minsk qrupunun həm sədri ölkələrindən biri olaraq Azərbaycanın haqq işinə dəstək verəcək. 44 günlük Qarabağ savaşı Azərbaycan-Ermənistan münasibətlərində yeni reallıqlar yaradıb, yeni geosiyasi atmosfer formalaşdırıb və Amerikada məhz bu yeni reallıqlardan çıxış eləyərək mövqə bildirməlidir. Bu da Azərbaycanın ərazi bütövlüyünün dəstəklənməsi, Azərbaycanın dövlət suverenliyinin müdafiə olunmasıdır. Elə siz, mən xüsusilə diqqəti ona yönətmək istəyirəm, baxın, bir neçə gün əvvəl Amerika Müdafiə Nazirinin Kəşfiyyat İdarəsi hesabatını açıqladı və o hesabatda Rusiya və Çini, xüsusən də Rusiya silahlı qüvvələrini Amerikanın maraqlarına, bölgə maraqlarına əsas təhdid və təhlükə olaraq qiymətləndirdi. Və elə hesab edirəm ki, məhz belə bir ərəfədə, xüsusən də Rus sülməramlılarının bölgəyə yerləşməsindən sonra Amerikanın özünün Azərbaycana daha böyük ehtiyacı duyulacaq. Azərbaycan, Rusiya və İran arasında, iki anti-Amerikan dövlət arasında yeganə quru əlaqədir. Eyni zamanda Mərkəzi Asiyanın və Xəzərin enerji ehtiyatlarını sərbəst şəkildə Avropa bazarına çıxarmağa imkan verən əsas dəhlizdir. Elə hesab edirəm ki, Amerika Birləşmiş Ştatları bu dəhlizin təhlükəsizliyinin
qayğısına qalmaq barədə daha ciddi düşünməlidir. Elxan bəy, necə düşünürsünüz? Biden'ın soyqırım ifadəsini işlətdikdən sonra sizin də qeyd elədiyiniz kimi hardasa tarazlığı qorumaq üçün verdiyi bu qərara, əgər erməni lobbisi tərəfindən reaksiya gələrsə, o geri addım ata bilərmi? Mən inanmıram. Bu məsələdə bilirsiniz, əvvələ biz nəzər almalıyıq ki, Amerika prezidentlərindən Biden həm də katolik inancının daşıyıcısıdır. O gözlənilirdi ki, erməni lobbisinin verdiyi vədi yerinə yetirəcək və soyqırımla bağlı onların arzuladığı o ifadəni işlədəcək. Ancaq bu biri tərəfdən də Amerika bu yardım məsələsini, baxın, bugün Amerika mətbuatının özü də bir neçə gündür ki, qabartmağına onu göstərmək istəyir ki, Azərbaycanla münasibətlərini də pozmaq niyyətində deyil. Amerika Cənubi Qafqazda getdikcə şiddətlənən Rusiya ilə qarşı durmada öz mövqelərini qorumaq mövqeyindədir. Amerika dünyanın ən güclü dövlətidir. Təkcə bu ölkənin hərbi büdcəsinə baxmaq kifayət edir. 750 milyard dollarlıq büdcəyə, hərbi büdcəyə malik bir dövlətdir. Bu gücün qarşısında heç bir dövlət dayana bilməz. Əlbəttə, biz çox istəyərdik ki, Amerika kimi nəhəng güclü bir dövlət, özünü demokratiyanın qoruyucusu sayan bir dövlət məhz ədalətli mövqədən çıxış eləsin, Azərbaycanın haqq işinə dəstək versin və Azərbaycanda o cümlədən Azərbaycanın təşrif elədiyi o altılıq modeli var ki, bölgəni harsa sülh və sabitliyə qovuşduracaq ən yaxşı, ən uğurlu model sayılır və bir mənalı şəkildə bu modelə dəstək verəcək. Mən xüsusilə də bu 28 apreldə Amerika Birləşmiş Ştatları dövlət katibi Anton Blinken Azərbaycan prezidentinə telefon zəngində bu altılıq məsələsinin müzakirə olunmasının da gələcəkdə çox müsbət rolu olacağını düşünürəm. Hesab edirəm ki, Amerikanın bu formata maraq göstərməyi yaxın gələcəkdə Ermənistanın özünün sülhə sövq edilməsi istiqamətində mühüm addım olacaq. Hal-hazırda Azərbaycanda çox böyük narahatçılıq var ki, erməni lobbisinin dəstəyi ilə həm də hakimiyyətə gəlmiş Biden Ermənistanın qərb yönümlü hakimiyyətinə dəstək verə bilər və gələcəkdə bu hakimiyyət əldə olunmuş Rusiyanın zəmanəti ilə əldə olunmuş atəşkəs razılaşmasını yenidən riskə soxa bilər. Ancaq hal-hazırda gedən proseslər onu göstərir ki, Ermənistandakı seçki başa çatandan sonra yəqin ki, əldə olunmuş atəşkəs razılaşmasının qalıcı sülh sazişinə çevrilməsi istiqamətində də biz real addımları müşahidə edə biləcəyik.